Mayın 27-sində 18-ci polis bölməsi tərəfindən saxlanılan Anar Abdullayevə 10 sutka cəza verildiyi haqqında xəbər vermişdik. Bundan sonra gənc fəalın yoldaşları Anarın ailəsinin kommunal borclarını öyrəndikdən sonra onun xəstəxanasına yardım etmək üçün sosial şəbəkədə yardım kampaniyası başladılar. İsveçdə yaşayan bir həmyerlimiz onun 1103 manat işıq borcunu ödəyib. Adının açıqlanmağını istəməyən xeyirsevərin bu addımı və yazdıqları sosial şəbəkədə böyük rəğbətlə qarşılanıb. Həmin yazını sizə təqdim edirik. Heç bir ana qaranlıqda yaşaya bilməz. Mən ac qalmağa, susuz qalmağa hazıram. Amma analarımızın darda çarəsiz qalmasına göz yuma bilmərəm.